Simsiz rabitə cihazları olan mobil telefonlar simli rabitə vasitələrinə nisbətən insan bədəninə daha çox mənfi təsirlər göstərir. Mütəxəssislər bildirir ki, mobil rabitə siqnalları hərəkət etdiyimiz hər yerdə mövcuddur. Lakin bu siqnalları qəbul edən cihazların insan üzərində daşınması orqanizmin şualanma faizini artırır. Həddindən artıq mobil telefonla danışma bir çox patoloji hallara, psixi pozğunluğa, əqli yorğunluğa, eyni zamanda sağlam yuxu normasının pozulmasını gətirib çıxarır. Sinir sistemində yorğunluq, eşitmə sistemində müxtəlif cür patologiyaların meydana gəlməsi, zehni yorğunluq, emosional gərginlik kimi əlamətlərlə bir-üzə verir. Şualanmanın yaratdığı fəsadlar sırasında ən çox yayılmış xəstəlik xərçəngdir. Bundan əlavə elektromaqnit şualanması orqanizmdəki hüceyrələrdə genetik dəyişkənliyə səbəb olur. Statistik məlumatlar göstərir ki, bu cür təsirlərdən əziyyət çəkənlər daha çox iş adamları və yeniyetmə gənclərdir. Çünki əhalinin bu təbəqələri daha çox mobil telefon istifadəçiləridir. Rabitə və İnformasiya Texnologiyaları Nazirliyinin ötən il açıqladığı rəqəmlərdən bəlli olur ki, Azərbaycanda bir nəfərin 2 və 3 mobil telefon işlətməsi geniş yayılıb. Bu da bilavasitə orqanizmdə hər hansı xəstəliyin yaranma riskini 200 dəfə artırmış olur. Yuxu pozğunluğuna gətirib çıxardır, xüsusən gecə zəhləri fonunda. Bu daha çox özünü bir özə verir. Odur ki, belə insanlar təbii ki, müvafiq olaraq əlavə mənfi təsirlərini də gücünü artırmış olur. Mobil telefon və mobil xidmətlərin istifadəçiləri bu cihazlar olmadan həyatlarını belə təsəvvür edə bilmirlər. Lakin bəzi respondentlər mobil texnologiyaların istifadədən çıxarılması kimi maraqlı fikirlərə də sahibdirlər. Böyüklərdən çox uşaqlara zərərdir. Uşaqların psixologiyasının pozulmasında, dərsdən yayılmasında, böyüklər üçün də bəzi xəstəliklər, yəni belə psixoloji tərəfdən xəstəliklər yaradır. Telefon özündən bir növ asılı vəziyyətə salır insanı. Telefondan ən çox SMS üçün istifadə edirəm. Danışmaq üçün? O hərdən bir, arada bir. Sadəcə olaraq zamanı ilə bir zaman edir ki, yəni mobil telefonsuz, internetsiz heç bir mümkün deyil. Mən də hamı kimi telefon istifadə edirəm. Ümumiyyətcə 21-ci əsli mobil telefonsuz təsəvvür etmək olmaz. Qeyd edək ki, hazırda Azərbaycanda 3 mobil operator fəaliyyət göstərir ki, onların da abunəçilərinin sayı günbəgün artmaqdadır. Eyni zamanda, müasir dünyada informasiya texnologiyaları da sürətlə inkişaf edir. Bütün bunlar onu göstərir ki, mobil vasitələrin təsirindən qorunmaq artıq insanın öz ixtiyarındadır. Cümşüd Məmmədov, Fuad Nazimoğlu, Emin Quliyev, TTV Gəncə.